Yayımı Baksel'in desteğiyle izleyirsiniz. AFFA'nın inzibati binasında mətbuat nümayəndələrinin iştirakı ilə 22 iyul Milli Mətbuat Gününə həsr olunmuş tədbir keçirilib. Baş katib Elxan Məmmədov kütləvi informasiya vasitələri nümayəndələrini AFFA'nın rəhbərliyi adından Peşə Bayramı münasibətlə təbrik edib, onlara yaradıcılıq uğurları arzulayıb. Elxan Məmmədov çıxışında AFFA'nın son dövrlərdə futbolun inkişafı məqsədi ilə həyata keçirdiyi tədbirlər barədə danışıb, jurnalistlərin suallarını cavablandırıb. Baş katib və kütləvi informasiya vasitələri nümayəndələri ilə birgə Bakı şəhərinin Avro 2020-nin oyunlarına namizədliyini özündə əks etdirən bannerlə şəkil çəkdirib və mətbuat nümayəndələri bununla Bakının namizədliyinə öz dəstəyini nümayiş etdirib. Sonda mətbuat nümayəndələrinə AFFA'nın hədiyyələri təqdim olunub.